Xoş gördük kanalımızın izleyiciler. Biz hazırda Tərtər rayonunun Əskifara kəndində qeyd edirik ki, artık bir neçə gündür Dağlıq Qarabağ işğal edilmişdi gələ ərazilərdə. Azərbaycan ordusu həmin ərazilərdən erməni qruplaşmalarını, erməni terrorçularını təmizləyir və hal-hazırda biz bugün 1 oktyabr 16.46'da Əskifara kəndindəyik. Kənddə tam yaşayış var. Erməni silahlı birləşmələr və terrorçuları mülki əhalini hədəf alıb və nəticədə bir neçə evə xeyli ziyan dəyibdi. Və qeyd edək ki, internet probleminin olması səbəbindən bu yayım bir neçə saat sonra efirdə olacaq və izləyə bilərsiniz. Tərtər rayonu Əskifara kənd sakini Əsədov Cavid Vəlioğlunun yaşadığı evdir. Təzə tikilmiş ev idi, təzə evlənmişdi, içində təzə cihizi. Top birbaşa erməni hərb birləşmələri tərəfindən ateşə tutulub, birbaşa evin içi dağılıbdır, düşüb birbaşa evin içinə. Baxın, döyüşlər gedir, ümumiyyətlə Əskifaradan çıxmaq istəyirsinizmi? Yox, xeyr, xeyr, bax biz özümüz çıxdıq. Əhval ruhiyyəniz necədir? Qəşək, qəşək, ordumuz irəliyir, bax belə üstünlük. Biz ordumuza güvənliyik. Güvənliyik, üstünlük də bizdədir. Özümüz də hazırıq. Həmkə hazırıq. Postu, bax postun yaxınlığındayıq. Bax hal-hazırda da ateşə tutublar, hamımız evimizdəyik, gözləyirik. Sonra Meyşan Bəhmanoğlu'nun evidir, həyatidir. Elə özü də kətdəymiş. Elə kəndin başındaymış, heç kimdə buradan çıxmır. Amma qapısına, bacasına, ondan sonra vətənin arxasında durubdur. Soldatlarına sağ olsunlar. Yazıq elə gəlib, göğüs ikisindən düşdü bura. Tez qəfədən gəlib baxıb ki, biri bura düşüb, bir də deyir, salbanın dibinə düşüb. Yəni heyvanlar, bax, biri balası, inəyin balasıdır, bax o. İnəyin balası, bax, düşüb, orada ölüb. Anası da burada yazıq heyvanın. Məhv vurur, yazıq heyvanlar. Yox, bizim saldaqlar yox. Belə hala gəlmiş. Dövlət kanalları gəlmiş. Akçı, tamam. Sən gedən onu bağla bak. Çəkənə kimi getdi. Yox. Narahat olma. İndi başlayacaq. Hal-hazırda bizim kəndimizdə yaşayış var. Heç bir əhali heç ara getməyib. Mən də bir tənha qadın kimi evimizdə hal-hazırda yaşayıram. Qorxursunuzmu bax bu səslərdən? Yox, yox, qorxmuruq. Qorxmuruq. Allah qoysa ordumuz güclüdür. Ordumuz erməni ordusunu darmadağın eləyəcək. Bax, bu döyüş səsləri gəlir. Döyüş hal-hazırda, bax, atışmadır. Döyüş səsləri gəlir, amma biz öt kəndimizdə yaşayırıq. Allah qoysa biz qalib gələcəyik. İnanırsınız qələbəmizə. İnanırıq ki, bax, 10-15 gün içində qələbə çıxacaq. Neçə dənə material oldu? Nə qədər indi biz? Vurmayacaqlarsa da bırak. Düşən yerdir. Düşən səngərin düşən.